Prezident İlham Əliyevin sərəncamına əsasən Mikayılov Zaur Raufoğlu Azərbaycan Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri təyin edilib. Kanal 13 xəbər verir ki, məlumata görə Zaur Mikayılov Azərbaycan Supermarket MMC-nin rəhbəri olub. Adı çəkilən MMC Bravo marketlərinin sahibi kimi göstərilir. Həmin şirkət 2015-ci il fevral ayının 27-də dövlət qeydiyyatını alınıb. Bakı şəhəri Nəsimi rayonu Neftçilər Prospekti ev 153 ünvanında Paşa Sığorta, Paşa İnşaat, Paşa Texnologi şirkətlərin də olduğu qeyd edilib. Eləcə də şirkəti Vergilər Nazirliyi 2017-ci ilin dekabr ayında qeydiyyata aldığı AgroSupply MMC-nin təmsilçisi Zaur Raufoğlu Mikayılov göstərilmişdi. Həmin şirkətin nizamnamə kapitalı 100 min manatdır. Müəssisə Paşa Holding MMC ilə eyni hüquqi ünvanda Bakı şəhəri Nəsimi rayonu Neftçilər Prospekti 153-də qeydiyyatdan keçib. Onu da əlavə edək ki, Paşa Holding MMC-yə məxsus Azərbaycan Supermarket MMC-nin direktoru Mikayılov Zaur vəzifəsindən azad edilib və onun yerinə əcnəbi vətəndaşı olan Kevin Paul Landi təyin olunub.